Salam hörmətli izləyicilər, bugünkü çəkilişimiz Cığateli kəndində olacaq. Hava şəraitinin isti olmasına baxmayaraq, Qəbələ televiziyası çəkilişlərini hələ də davam etdirməkdədir. Görək Cığateli kənd sakinləri Qəbələ televiziyasını izləyirlərmi? Verilişlərimizdən razıdırlarmı? Hər hansısa bir təklifləri varmı? Elə yaşadığı ərazidə Cığateli kəndində hansı problemlərlə üzləşirlər? Elə bunu demişkən keçək sakinlərin fikirlərini öyrənək. Mən Qəbələ rayonu Cığateli kənd sakini Əliyev Qorxmaz İbadoğlu. Qəbələ televiziyasını izləyirsiniz mi? Yəni çəkişlərimizdən razısınızmı? Sizdə sözdür. Əlbəttə baxırıq. Ona biz baxmaq bizim borcumuzdur da. Yəni həm öz rayonumuzun, öz xalqımızın. Düzdür. Bura ayrı seçkilik etmirəm yəni Azərbaycan bütün kanallarına. Qəbələ yenə də ki özümüzündür. Yəni ona görə də istəyirik ki daha da maraqlı mövzular olsun. Hər dəqiqə baxdıqca yeniliklər istəyirik də. Yəni mən belə istəyirəm. Hər hansı bir təklifiniz var mı? Yəni biz bunu yerinə yetirək. Təklifimiz deyəndə ki, hal-hazırda ki mən heç bir redaksiyaya bir təklif irəli sürə bilmərəm, amma bir onu deyə bilərəm ki, yəni bizim bu kəndin cəmaatının səsini televiziyada eşitmək istəyirəm ki, yəni bizim hər şey var, məsələn, yolumuz var. Hər şey, bir dənə qaz məsələsi, yəni bizim kənddə biz problemdir, yəni yoxdur da, yəni ona görə Allah möhtərəm prezidentimizin canı sağ eləsin, möhtərəm prezidentimiz bu bizim yola pul ayırdı, yəni bu yollar çəkildi, pis gündəydi. Hal-hazırda bəlkə də indi Allah qoysa, nə vaxtsa da qaz da versə, lap qəşəng olar bu kəndin vəziyyəti. Yəni təklif bunu deyə bilərəm, başqa bir təklif deyə bilərəm. Nəbiyev Elbrus, Cığateli kənd sakini. Qəbələ televiziyasını izləyirsinizmi? Yəni çəkişlərimizdən razısınızmı? Çox razıyam. Arzulayaram ki, dövlət televiziyasında sizi daha göstərərlər. Yəni tək YouTube kanalında yox, dövlət televiziyasında, hansısa bir kanalında sizi göstərərlərdi, çox məmnun olardım. Dediyiniz kimi də Cığateli kəndindənsiniz. Burada hər hansısa bir problemlə özləşirsinizmi? Allaha şükür yolumuz asfalt olub. Sağ olsun dövlət başımız. Razı yox, cəmatı hamımız. Salam, bir dəqiqə vaxtınızı almaq olarmı? Zəhmət olma sözünüzü təqdim edin. Cığateli kənd sakini Umarov Mehman Ələfsaroğlu. Qəbələ televiziyasını izləyirsinizmi? Yəni çəkişlərimizdən razısınızmı? Bəli, bəli, izləyirəm. İzləyirəm, yaxşıdır, xoşuma gəlir. Amma belə nə bilim YouTube-da izləyirik. Yaxşı olar ki belə TV kanallarını da izləyək də. Bizim Respublika görsün də bu da TV-ni. Cığateli kəndə yaşayırsınız. Bəs burada hər hansısa bir problemlə özləşirsinizmi? Valla hökumətdən, hakimiyyətimizdən, dövlətimizin prezidentindən çox razıyıq. Yaxşı yaşayırıq. Yəni narazı deməyə haqqımız yoxdur. Yolumuz qəşəng, asfalt yolumuz. Hər şəraitimiz var, dolanırıq. Qəbələ televiziyasını izləyirsinizmi? İzləyirəm. Hər hansısa bir təklifiniz var? Var. Mümkünsə təklifim ondan ibarətdir ki, bizim kəndimizin qazlaşdırılması barədə. Qəbələ televiziyasını izləyirsinizmi? Bəli. Çəkilişlərimizdən razısınızmı? Yəni hər hansısa bir təklifiniz varmı? Suyumuz yoxdur. Yollar Allah şükür çəkilibdir, yaxşıdır. İşıq 68-ci ildə çəkilən işıqdır, 55 il bundan qabaq. Belə də nə bilim. Hörmətli izləyicilər, beləliklə Cığateli çəkilişimiz də belə başa çatdı. Növbəti çəkilişimizin sizin kəndinizdə olmasını istəyir, sizə şərh bölümünə qeyd edin. YouTube kanalımıza abunə olmağı unutmayın. Hələlik isə sağ olun, salamat qalın.